Şəhid Səbuhi Əhmədovun qardaşı Sənan Əhmədov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin ona vermək istədiyi bir otaqlı mənzildən imtina edib. O qeyd edib ki, ailə üzvlərinin sayına görə bu təklifə rədd cavab verib. Stat, dedilər ki, sizə bir otaqlı ev veriləcək. Dedim ki, qardaşım evə görə döyüşməyib. O yaşasaydı dekabr ayına qədər mənzil alacaqdıq. Mən bugünkü gün utana-utana yataq otağında qonaq qəbul edə bilmərəm. Mənim qızım və həyat yoldaşım var. Hətta kirayə qaldığım evdə belə qonaqları qəbul etmək üçün zal var. Onlar da dedi ki, sənə iki otaqlı ev təklif edə bilmərik. Qeyd etdilər ki, o bir otaqlı evi də sənə internat məzunu olduğun üçün veririk. Onlar bildirdilər ki, sən şəhid ailəsi sayılmışsan. Onun ailəsi mən deyiləmsə kim idi? O mənimlə qalırdı. Bizim bir-birimizdən başqa kimsəmiz yoxdu. Onlara bu haqda da məlumat verdim. Onlar da dedi ki, qanun belədir. Qardaş ailə hesab olunmur. Statın sonu. Xatırladaq ki, Səbuhi Əhmədov şəhid olduqdan sonra Sənan Əhmədov qardaşının vəzifə dəyişikliyi üçün 6000 manat rüşvət verdiyini demişdi. Dedilər ki, komandaya keçən mərsən, ha? Keçən mərsən. Aha, təşkilat maaşlara basmışsın. O da qayıtdı, deyir ki, bəs mənə 2 dəfə alındı, mən ev almalıyam, evlənməliyəm. Dedilər, onda bəs 2 dəfə verərsən, 50 eləyəm. Kişilerini istəyib, şəhiddə. Nə qədər? Daha sonra şəhid qardaşına hansı qurum, şəxs və ya şəxslər tərəfindən çəkdirildiyi dəqiq məlum olmayan videoda Sənan Əhmədov sözü gedən məbləğin ailə daxili məsələlər üçün xərcləndiyini bildirmişdi. Aydınlaşdırdım ki, yəni onun vəzifə dəyişikliyinə heç bir aidiyyəti yox idi. Ailə daxili məsələlərlə görə gedibdi. Sosial şəbəkə istifadəçiləri tərəfindən bu təzad da bir mənalı qarşılanmadı. Necə olur ki, şəhidin xərclədiyi pul ailə daxili məsələ kimi qələmə verilir, lakin onun tək ailə üzvü ev verilərkən ailədən sayılmır. Belə yerdə məşhur bir deyim yada düşür. Evimin arxasından çətənək yolu tapsalar mənim deyil, neft tapsalar hükümət. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.